Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Türkiyənin Azərbaycanda hərbi baza yaradacağı barədə yayılan məlumatları şayə adlandırıb. Kanal 13 APA-ya istinadən xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin başçısı Belaruslu həmkarı Vladimir Makey ilə birgə mətbuat konferansında Türkiyənin Azərbaycanda hərbi baza yaratmasının mümkünlüyünə dair sualına cavabında bildirib. Qeyd edək ki, ötən gün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Şuşaya səfəri sonrası Ankara'da jurnalistlərin hərbi baza qurulması ilə bağlı sualına hazırda gündəmin fərqli olduğunu, proseslərin müxtəlif istiqamətlərdə inkişaf edə biləcəyini cavabını vermişdi.